Tədbirlər planında görüləcək işlər, icraçı qurumlar, icra müddəti əks olunmuş. Eyni zamanda Şəkidə, ümumiyyətlə rayonda şəhərsalma ənənələrinin genişləndirilməsi, tarixi mədəniyyət abidələri ərazilərində abadlıq işlərinin aparılması, yaşıllıq zonalarının genişləndirilməsi, qardaşlaşmış şəhərlər formatında layihələrin həyata keçirilməsi, eyni zamanda şəhərsalma və memarlıq ilinə həsr olunmuş maarifləndirmə tədbirlərinin aparılması, bu sahədə təbliğat, təşviqat materiallarının təbliği, nümayiş olunması, yerləşdirilməsi yerli icra hakimiyyəti orqanlarına tapşırılmışdır və bununla da bağlı bu tapşırıqlarla tədbirlər planına uyğun olaraq Şəki şəhər icra hakimiyyəti tərəfindən işlər icra olunmaqdadır.